Biz gözləyirik ki, evdən çıxmağa icazə üçün qısa müddət ərzində SMS xidmətinə kütləvi müraciətlər olacaq. Onun üçün vətəndaşlardan səbirli olmağı xahiş edirik. Bunu Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi sədrinin müavini Ceyhun Salmanov Azərbaycanda karantin rejimində evdən çıxma qaydalarını açıqlayarkən deyib. Onun sözlərinə görə cavablar 5, 10, 15 dəqiqə gecikə bilər. Ümumiyyətlə, biz planlaşdırırıq ki, SMS-lərə ən geç 1 saat ərzində cavab verilə bilər. Vətəndaşlar öz işlərini planlaşdırarkən bu 1 saatı nəzərə alsınlar. 1 saat qabaqçadan öz müraciətlərini etsinlər. Əgər onların müraciətindən sonra icazə SMS-i almayıblarsa, vətəndaşlar səbirli olsunlar. Ümumiyyətlə, cavab gəlməsə, aidiyyatı üzrə çağrı mərkəzinə 9108 nömrəsinə müraciət etsinlər. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.